Herkese selam dostlar, ben Samir. Bu videoda 6. gün tövbe çıkanda başımıza gelen hadiseler danışacağım. Ve bir de xayiş edirəm ki, bu videoya çoxlu çoxlu like atmağı unutmayın, yorumlarınızı da gözləyirəm. Ve bir de kanalımın abunə ol sözünün yanında zıngırov var, onu atmağı unutmayın ki, yeni video atanda xəbəriniz olsun. Deməli, 4 nəfər idi. Bəs dostum da mənə zəng elədi, dedi ki, Samir, bağ evi var, hazırlaş, ora gedirik. Bu gedəcəyimiz bağ evi də bizim bəxtdən qaldığımız yerə çox yaxındır. Belə haradasa bizdən ora 10 dəqiqəlik yoldur. Nəysə, uşaqlar gəldi, toplaşdıq. Bizim də qaldığımız yer həmin bağ evinə yaxın olduğundan, biz də bilirik ki, harada polis var, harada vəziyyət necədir. Nəysə, iki nəfər dostum dedi ki, siz gözləyin, biz gedək oraları qəşək bir dənə gəzək, görək harada dəqiqliyinlə polis var yoxsa yox. Allah haqqı, elə bir əsl həyatda PUBG oynayırıq. Hər nəsə, bunlar getdilər, baxdılar. Haradasa elə 5-10 dəqiqə edib gəldilər. Əvvəlki planımızın baş tutmayacağını bilib, yenidən bir plan cızdıq. Təsəvvür edin ki, bağ evin yolu 10 dəqiqədir. Biz elə plan cızdıq ki, Ceybor'u 40 dəqiqəyə çatdıq. Allah sizdən razı olsun. Niyə? Ürəyimdən gəldi. Nəsə, uca planımız hazırdır, məhlələnin arası ilə gedirik. Sizcə nə oldu, reski poli çıxdı. Bu üçü getdi, girdi bloka. Baya, mən də qoymuşam üstünə, təsəvvür edin, ağzımda maska, başımda kapşon, elə qaçıram. Nəfəs al verməyim də çətinləşir, çünki ağızda maska ola nəfəs almaq, həm də üstəyək də qaçmaq bir az çətindir. Valla, elə geyinmişik ki, bu çəkib atılaraq camadı internetə. Deyirik ki, biz də qaçanda biz də çəkib atarlar. Hər nəsə, bu polis yoxa çıxdı. Bunlar blokdan çıxdı, mən də qaçdığım yerdən gəldim bunların yanına. Kişi qaçmaz. Yo, yo, vəziyyət belədirsə qaçar. İndi girdik villaların arasına. Qoymuşuq üstünə, qaçırıq da. Nəyə var, qaça qaç. Nəysə, getdik villaların arasına, nə boyda yeri fırlandıq. Getdik çıxdıq gənclikdən. İndi yeraltı keçidindən keçirik. Yenə çıxdıq, qoymuşuq üstünə, qaçırıq. Elə gedən moment bir maşının içində 4 dənə biri. Belə deyənin çevik polislər var idi. İnansınız, dördü də bizə baxdı. Düzdür, biraz batırdıq. Amma çi kimi batırdıq. Nəysə, onlar getdilər. Bizim də bağardısa 1-2 dəqiqəliyim yolumuz qalıb. Qoyduq üstünə, qaça qaça nəyə var, getdik, çatdıq, girdik bağa. Birdən dostumun telefon zaytqası yoxdur. Təsəvvür edin ki, həmin Udinletərdə haradadır? Tölənin içində. Bəs tölənin içində nə var? 2 dənə vuran toyuq. Ay, indi qorxa-qorxa bu işə işi qıraldan tutmuşam, bu girib ora güclə taxıb, telefon zaytqı yığmır, söyə-söyə, döyə-döyə. Axırda bir tane yığdırdı. Nəysə, oturduq uşaqlarla domino, nərd, nə bilim, samavar, nə bilim, söhbət, möhbət. İndi gəldi, saat haradasa 12-1 oldu. İndi burdan qaçmağı planlaşdırdı. Qapını açdıq. Gəldiyimiz yolun biraz yaxınlığından qoyduq üstünə fiu, elə geyinmişik, elə tərzdəyik ki, biz polisdən qorxuruq, cəmat da bizdən qorxur ki, elə bilir ki, biz qrajdanskiyik. Qrajdanski də mülki geyimli polisə deyirlər. Nəsə, qoyduq üstünə qaçdıq. İndi fikirləşirəm ki, o boyda gəlmişik, gəlib-gəlib elə məhlədə tutsalar, konkret pov çıxdı. Elə bunu öz-özümə fikirləşən moment çatdıq məhləyə, biz üçümüz qaçırdıq, risk deyandıq, bir qaçdı, polis bunu tutdu. İndi bunlar söhbət edirlər, görəm nəsə qəşək bir söhbət gedir. Palet eləmədim ki, axıram, girdim o məhləyə, tez belə fırlanım, nəzarət səhv, işıq-mışıq, bunların yanından keçəndə axşamız ki, görəm sizcə nə olur, təndir çörəyindən danışılır. Nəysə, bunlar axşamız xeyir dedim, uşaqla görüşdüm, o burada çoxdan da görsənmirsən zat. Nəysə, qoydum üstünə, gəldim bir dənə çimdim, babat, üstümdən də his-hisi gəlir. Konkret dana, çiməndən sonra da gəldim rahat, yatdım, bu qədər. Ayda, Allah qıba alta bazar, temalar oldu, temalar. Bir-birini çəkib İnstagrama atan kim, çörək üstündə davə eləyən kim, qardaşım, 6-2-cə gün, 6 bazar, 2-cə gün. 12 dənə çörək alan ki, Allah gəlin altı bazardan qorusun. Bu qədər, başıma yanan sənə danışmaq istədim, sizin də əgər keyfinizi açdımsa, videoya like atmağı unutmayın və kanalıma da abunə olub yanında olan zıngırov düyməsini açın ki, mənim yeni atacağım videolardan siz xəbərdar olasınız. Sağ olun, salamat qalın, görək gələn altı bazar başımızdan gəlir. Öpürəm hamınızı və hər dəfə dediyim kimi unutmayın ki, hamınız ürəksiz. Sağ olun.